Avqustun 25-də Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov ölkəmizdə işgüzar səfərdə olan Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu ilə görüşüb. Qonaqları salamlayan Azərbaycanın Müdafiə Naziri vurğulayıb ki, dövlətlərimizin başçılarının dostluq münasibətləri ölkələrimiz arasında bütün sahələrdə əlaqələrin dinamik inkişafını müəyyənləşdirir. Bölgədəki hərbi siyasi vəziyyətə toxunan General Polkovnik Zakir Həsənov bildirib ki, Ermənistanın işğalçılıq siyasəti təkcə Azərbaycanda deyil, bütün regionda sülhə, sabitliyə, təhlükəsizliyə əsas təhdiddir. Ermənistan tərəfinin Tovuz rayonu istiqamətində törətdiyi son təxribatlara da toxunan General Polkovnik Zakir Həsənov qeyd edib ki, bu, Azərbaycan ilə MDB ölkələri arasında əlaqələrin sarsıdılmasına yönədilmişdir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində Rusiya Federasiyasının rolunu qeyd edən Azərbaycanın Müdafiə Naziri vurğulayıb ki, bütün beynəlxalq təşkilatlar kimi Rusiyada ölkəmizin ərazi bütövlüyünü tanıyır və onun müstəqilliyinə və suverenliyinə hörmətlə yanaşır. Səmimi qəbula görə Azərbaycan tərəfinə təşəkkürünü bildirən Rusiya Müdafiə Naziri Ermənistanla sərhəddə baş vermiş son döyüş toqquşmaları zamanı şəhid olmuş Azərbaycan hərbi qulluqçularının ailə üzvlərinə dərin hüzünlə başsağlığı verib. Ordu generalı Sergey Şoygu Rusiyadan Ermənistana təyyarələr vasitəsilə silahların daşınması barədə son zamanlar mətbuatda yayılan məlumatlara münasibət bildirərək qeyd edib ki, bu hərbi daşınmalar Ermənistana silah və hərbi texnikanın, həmçinin digər hərbi əmlakın tədarükü üçün deyil, Rusiyanın bu ölkədəki 102-ci hərbi bazasına geniş miqyaslı tikinti işlərinin aparılması üçün nəzərdə tutulan tikinti materiallarının çatdırılması və həmin bazada xidmət edən çağırışçıların rotasiyası məqsədi ilə həyata keçirilib. O xüsusilə qeyd edib ki, Rusiya bu günədək Azərbaycana qarşı yönələn heç bir addım atmayıb və bundan sonra da atmayacaq. Həmsədrlər bu ilin payızında Azərbaycan və Ermənistan Xarici İşlər Naziri başçılarının görüşünü təşkil etmək istəyirlər, lakin Ermənistanın fəaliyyəti faktiki olaraq həmsədrlərin səylərini sıfıra indirib. Bunu TAS agentliyinə müsahibəsində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Qarabağ münaqişəsinin həlli ilə bağlı danışıqların gedişatını Azərbaycanın necə qiymətləndirilməsi ilə əlaqədar suala cavabında bildirib. Nazirin sözlərinə görə Ermənistanın münaqişənin nizamlanması prosesini pozması təkcə iyulun 12-sində baş verən hərbi hücumla məhdudlaşmır. Bu ölkənin rəhbərliyi müharibənin nəticələrini möhkəmləndirməyin vacibliyini, ərazilərin azad edilməsinin mümkünlüyünün istisnalığını bəyan edərək, Azərbaycanın yaşayış məntəqələrinə zərbələr indirməklə hədələyərək, işğal altındakı ərazilərə qanunsuz köçürülmə siyasətini davam etdirərək, danışıqların bərpa olunmasını şansına zərbə vurur. Ermənistan tərəfinin bu aqressiv bəyanatlarının və təxribatçı addımlarının siyasını davam etdirmək olar. Bu cür şərtlərdə Xarici İşlər Naziri başçılarının görüşünün tarixi haqqında danışmaq tez olardı. Hörmətli tamaşaçılar, xəbər videolarımızın daima gəlməsini istəyirsinizsə, kanalımıza abunə olub bildiriş butonunu açıb, videolara fikirlərinizi yazmağı unutmayın.